Maçlı seyirler, tamaşaçılar, sizi götürmüşük verilişinde salamlamağa çok şadam. Bizim bugünkü verilişimiz çok büyük bir insana, Mansur Eylər sülaləsinin en parlak ulduzuna, Azerbaycan Muğam Məktəbinin flagmanına, böyük sənətkar və sənətkarlar arasında Bəhram Əmi kimi tanınan Bəhram Mansurova həsr olunur. Və biz bugün onun oğlu, Respublikanın əməkdar artisti, bugün Bəhram Əminin yerində oturan Opera və Balet Teatrının solisti Elxan Mansurovu dəvət eləmişik. Qarşılayın! Bu Bəhram Əminin tanıdı, buna xüsusi məhəbbətlə bunu qoy tamaşaçılara görsədək, çünki bu Bəhram Əminin tanıdı. Belə futlar mən birinci dəfədir görürəm. Ya bu futlar hələ ancaq hələ Bəhramdə idi. Aha. Efendim, çox sağ olun ki, dəvətimizi qəbul elədiniz. Mən bayaq elan eləyəndə dedim ki, böyük Mansurovlar sülaləsinin ən parlaq ulduzu və flagmanı, mən səhv eləməmişəm. Mansur Eylər deyəndə biz biraz tamaşaçılara bu haqda danışa bilərdim. Bir iki kəlmə ilə. Mansur Eylər barəsində danışanda bir iki kəlmə ilə qurtarmaq olmaz. Amma indi çalışarız ki, bir qısa bir şəkildə aydınlıq götürək. Yəni, hamısı bilir ki, o vaxtlar məclislər olub. Bakı Məclisi, Qarabağ Məclisi, Şamaxı Məclisi. Yəni, Bakı Məclisi... Muğam Məclisləri. Bəli, Muğam Məclisləri. Yəni, Bakı Məclisi deyəndə birinci növbədə atanın babası Məşədi Məliki gəlir xatırlayaq. Çünki ilk dəfə Məşədi Məlik Bakıda musiqiçiləri hamısını yığırdı öz evinə. Yəni, məclisdə keçirirdi. Yəni, belə tək musiqiçilər gəlmirdilər. Ora, məsələn, bizim gözəl qazanxanlar da gəlirdi, şeir yazanlar da gəlirdi. Məsələn, o vaxt Seyid Azim Şirvanı gəlib, Natıqan gəlib. Məsələn, onlar da olub. Məşəd Malikin evində. Yəni, çox böyük adamlar, hamısı gəlirdi, yığılırdı ora. Ümumiyyətlə, deməli, bu Məşəd Malikdə belə bir xasiyyət vardı ki, o, bazı uşaqları götürüb pulu verirdi, deyirdi ki, Məsidiyanı şəhərin girəcəyində. Kimin əlində deyir, bir daha musiqi aləti gördünüz, götürməyini gəlin bizə. Götürüb gəlirdi evə, onu. Orada, məsələn, başlayırdılar, söhbətlər edirdilər, şey, sonra məsələn baxırdı kim hansı alətdə çalır, ney, ney, ya oxuyamcısı. Çalıb oxudurdu, deyirdi. Məsələn, o adam ki, görür ki, doğrudur bu sənəti yaxşı, məsələn, bilir. Onları saxlayırdı, məsələn, öz evində qonaq kimi. O adam ki, məsələn, görürdü, bir az zəifdir, nədir, amma məsələn, kasıbdır. Məsələn, götürürdü, onu pul verirdi. Yəni, əvin başını dəyişirdi, eləyirdi, yola salırdı, gelirdi. Yəni, o vaxta, məsələn, deyirəm də, bütün cabbar qarı yağdı idi, sonra Bülbülcan qarı idi, məsələn, o vaxta. Bülbülcan? Bəli. İslam Abdullayı. Yəni, yaxın o vaxt ki, bütün o karifeylər ki, vardı, atların çəksən, yerləşə sığışmaz. Onlar hamısı gəlirdilər, otururdular, məsələn, orada. Muğamlarında, məsələn, söhbətlər aparırdılar, məclislər keçirdi. Özdə o vaxtı məclislər necə gedirdi? O vaxtı məclislərinin getdiyicə, məsələn, bunlar uzun məclislərə ad qoyurdular. Tutaq, məsələn, Şur məclisi. Bu ödünü idi ki, yəni ki, bu günlər, məsələn, yığışanlar orada hamısı, ancaq sırf Şurda, məsələn, söhbət gedəcək. Və bir neçə, məsələn, oxuyan olurdu, çıxırdılar, məsələn, oxuyurdular. Tutaq, məsələn, Ağakarım Salik vardı, məsələn, bu çıxır, məsələn, oxuyurdu, birinci bu oxuyurdu. Sonra bundan sonra, məsələn, çıxırdı, Ağabala vardı, o çıxıb oxuyurdu. Və orada oturan, məsələn, obası sənətkarlar var, məsələn, biri bir dənə şeyi, məsələn, düz oxumayanda, o saat onu, məsələn, orada saxlayırdılar, deyirdilər, bu, burası düz deyil, ya bu söz, bu qəzəldə bir düz deyilmədi. Hamısı, məsələn, orada düzəldirdilər. Efəcən, bu bugünkü Muğam müsabiqəsi keçirilir. Deməli, bu Məşədi Məlik rəhmətlikdən gəlib ki, o vaxt ad qoyun, bunu da var orada, Vərat Şiraz gecəsi, nə bilim, Şur.
Deməli bu növrəsini Məşədi Məlik qoyub. Bəli, hamısı bu növrəsi Məşədi Məlikdən gəlib, amma halbuki bunu deyən yoxdur, ərin çəkən yoxdur. Yəni bunu bilməlidir bizim bu cavablar. Amma bilirsiniz nətədir, el arasında bu söhbətləri mən çox eşitmişəm. Ona görə, yəni bu belə deyil, yəni köhnə Bakılılar hamısı bilir, hətta səni, bu Bəhrəm əminin babası, Bəhrəm əminin atası Məşədi Süleyman. Biz en sonra... O da axı belə bir mesele bu dedi ki, mesela bu şeyler ki gelirdi məclislər, mesela o vaxtı Qarabağ məclisi, Şamaxı məclisi, mesela bu şey, bunların hamısının mərkəzi Bakıdaydı. Yani o vaxtın, o dövrün özünün de mesela xanəndələri deyirdi ki, biz gəlib burada Bakı məclisində deyir, biz püxtələşmişik. Şübhəsi Bakı paytaxt idi. Bəli, yani onlar da hamısı gəlirdilər, onların mesela öz məclisləri olurlar, onlar gəlirdilər, mesela Sadıqcan rəhmətlik. Gəlirdi, məsələn, o da, məsələn, iştirak edirdi. Yəni, bunlar hamısı, məsələn, gəlib yığışırdılar, burada mərkəz bura sayılırdı, Bakı. Yəni, burada hamısı püxtələşiblər olar. Bunları, məsələn, yaddan çıxarmaq olmaz. Məsələ burasında, aydındır, bura paytaxt idi, bura mədəniyyət mərkəzi idi və həmin bura can atırdı, axın. Məsələ burasındadır ki, Bəhrəmənin özünün danışdığı xatirələrdə, Həmən bu məclislər haqqında, yəqin ki, o danışıblar. Özünün rolu, bax, ilk dəfə orada tar çalmağı zədi, qədər gəlir. Danışıqlar belə idi, ya, bu Məşədi Məlikdən sonra, Məşədi Süleyman, onun böyük oğlu, bu məclisləri... Bu artıq sənin babandı. Mənim babam. Bəhrəm əminin atası. Yəni, Məşədi Süleyman da həmin bu məclisləri atası kimi davam elətdirirdi. Özü bir şey var ki, bizim əlimizdə, məsələn, olan tarixi arxiv, Heç yerli yoxdur. Məsələ o dedi ki, Məşədi Məlik o vaxtı, məsələn, bu məclisləri quranda, Məşədi Süleyman, biz deyirlər, o dedir ki, var hansı ki, məsələn, gəlib, neyinsə, məsələn, başa düşür, bilir, nədir, nə deyir. O uşaqlıqdan Məşədi Süleyman oturduydu ki, sən də qulaq az şeydir günə. Özünü anlayandan sonra, məsələn, götürürdü, deyirdi, buna ki, götür bir dənə qələm, dəftər, hamısını qeyd elə. Yəni, bizim evə kimlər gəlir bir-bir. Neydən söhbət gedir, hansı muğamlardan söhbət gedir, hansı dəstgahı oxuyandı, məsələn, orada hansı hissələr, şöbələr, görüşələr, məsələn, oxunur. Onlar hamısını bir-bir qeyd edib. Yəni, bunlar tarixdir, bunlar faktdir. Həzinədir, bu? Bəli. Yəni, bütün bunların hamısını bir-bir qeyd elətdirdi, saxlayırdı. Yəni, Bəhrəm əminin babası, Bəhrəm əminin atasına yazdırılmış bunu. Bəli. Hamısını yazırdı, saxlayırdı əlində, hazır. Dokument. Yəni ki, bu üzü gələcək üçün, məsələn, lazımdır. O vaxtda, məsələn, dəstgahlar oxunanda hesab edir ki, hədəsə bir, məsələn, dəstgahın 40 neçə, 50 neçə, məsələn, hissəsi var idi, şöbə göşəsi var idi. Biz o vaxtda, məsələn, hər hansı bir müğamı, dən oturmuşsan xanəndəsən, mən də xanəndəyəm, məsələn, mən oxuyuram, sən, məsələn, orada göşə gəlirsən, məsələn, bir dənə bir boğaz edirsən orada. O boğaz elədi nə əlavəyə, o saat ona ad qoyurdular ki, yəni bir nəfəs itməsin. Yəni, sən bir gün buradasan, düzdür, sabahlar burada ola bilməzsən. Və belə eləm, o səyir olsun. Bir şey var ki, məsələn, sabah sünün sən deyəndə, ona ad ki, qoyurlar, adı ilə deyəndə ki, bir dənə filan şey oxu ilə, o saat bilirsən ki, bunu filan kəs eləyib, Mən də bunu oxuyum. Yəni, eləcəyə saxlayırdılar, qoruyurdular. Da, indiki vəziyyəti gəlib düşməyib Şamil. İndi bizim müğamilamız ən iri şöbəlisi gəlib 8-9 dənə hissədən ibarətdir. Yəni, o xırda görüşələr zatlar ki, vardı, məsələn, o vaxtın sənətkarları hamısı bunlar çalışırdılar ki, artırsınlar, genişləndirsinlər. Bunlar da deyirlər, müasir dövr növrük bizi. Bizim o vaxtki köyünü qədimi, o müğamilarımız vardı ya. Bizim o gözəl bəstəkarlarımız da hamısı, bizim həmin o müğamlara istinad edərək üzəyir bir olub. O vaxtın müğamları, o vaxtın dilingələri, rəngləri, təsnifləri, onlara istinad ediblər. Fikrət Əmirov, Kürd oxşarısı, şədəvirdi. Şədəvirdi. Şur simfonik müğamı, Vahid Şiraz Gülüstan simfonik müğamı, şədəvirdi. Həmin bəstəkarlar. Çünki bu bəstəkarlar, Üzər Hacıbəyov, Niyazi, Qara Qarayev, Fikrət Əmirov. Bunlar hamısı bizim köhnə qədim müğamiləri istinad edir. Çünki onlarda əruz var idi.
onları oturup dinleyende sen hissediyordun ki orada tamam bir mana var.